Yeni nəsil şəxsiyyət vəsiqəsinin üstünlüyü onun beynəlxalq mülki aviasiya şirkətinin, yəni ICAO standartlarına uyğun hazırlanması, ən əsası isə elektron daşıyıcısının olmasıdır. Elektron daşıyıcının yaddaşında vətəndaşın əsas anket məlumatları ilə yanaşı, onun valideynlərinin, həyat yoldaşının və övladlarının ad soyadları da qeyd edilir. Elektron daşıyıcının yaddaşına gücləndirilmiş elektron imzanın daxil edilməsi isə elektron hökumət vasitəsilə müxtəlif elektron xidmətlərdən yararlanmaq imkanı yaradır. Həmçinin, əgər xüsusi beynəlxalq müqavilədə nəzərdə tutulmuşdursa, həmin şəxsiyyət vəsiqəsindən ölkədən getmək və ölkəyə gəlmək üçün istifadə oluna bilər. Eyni zamanda vətəndaşın yaşayış yeri, hərbi vəzifəsi və ailə vəziyyəti kimi məlumatlar şəxsiyyət vəsiqəsinin üzərində deyil, çipin yaddaşında yerləşdirilir ki, bu da həmin məlumatların şəxsiyyət vəsiqəsi dəyişdirilmədən elektron daşıyıcının tərkibində yenilənməsi imkanını yaradır. Vətəndaşın ərzi anket məlumatları onlardan əlavə sənəd tələb olunmadan 6 dövlət qurumunun IAMAS-a inteqrasiya olunmuş məlumatları əsasında yoxlanılır. Yeni nəsil şəxsiyyət vəsiqələri hazırlandığı gündən 10 il müddətinə verilir, 55 yaşı tamamlamış şəxslərə isə müddətsiz olaraq verilir. Yeni nəsil şəxsiyyət vəsiqəsini əldə etmək üçün vətəndaşlarımız şəhər rayon polis orqanlarının qeydiyyat və şəxsiyyət vəsiqəsi xidmətlərinə həftənin 7 günü ərzində müraciət edə bilərlər. Yeni nəsil şəxsiyyət vəsiqələri üçün 10, 3 və 1 iş günü müddətində müvafiq olaraq 5, 25 və 35 manat dövlət rüsumu müəyyən edilmişdir. Həmçinin qeyd etmək istəyirəm ki, 14 sentyabr tarixindən Bakı şəhəri üzrə yeni nəsil şəxsiyyət vəsiqələrinin qəbulu Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsində də həyata keçirilir. Odur ki, vətəndaşlarımız həftənin 6 iş günü ərzində saat 9:00-dan 18:00-a dək Baş İdarəyə müraciət edə bilərlər.